Bu videoda impuls mövzusu ilə yaxından tanış olacağıq. Impuls P hərfi ilə işarə edilir. Fizika məsələlərində P hərfi qarşınıza çıxdıqda onun impulsu əks etdirdiyini yadda saxlayın. Gəlin bu yeni kəmiyyəti yaxından tanıyaq. Impuls nədir? Məsələn, siz çox iri cüssəli bir şəxsin qaçdığını görsəniz, ətrafdakı şəxslərdən onun böyük impulsa malik olduğunu eşidəcəksiniz. Əgər həmin şəxslə birlikdə daha kiçik biri qaçsa, ətrafdakı şəxslərdən iri cüssəli şəxsin daha böyük impulsa malik olduğunu dediyini eşidəcəksiniz. Ola bilər ki, bu insanlar gəldikləri nəticənin fizika qanunları ilə əlaqəsini tam olaraq bilmirlər, amma yenə də onların dedikləri doğrudur. Əgər impulsun tərifinə baxsaq, o zaman səbəbi anlamış olarıq. İmpuls kütlə vurulsun sürətə bərabər kəmiyyətdir. Deməli, kütləsi və sürəti böyük olan cismin impulsu da bir o qədər böyük olacaq. Orta kütləli və böyük sürətə malik cisimlə daha kiçik kütləli, lakin böyük sürətə malik cismin impulsları bir-birinə bərabər ola bilər. Yaxud belə düşünün. Belə bir kütləyə və sürətə malik olan cisim siz tərəfə doğru hərəkət edib sizinlə toqquşsaydı, nə baş verərdi? Bu, impuls haqqında təsəvvür yaratmaq üçün yaxşı nümunədir. Deməli, impuls kütlə və sürətin hasilinə bərabərdir. Bəs bu impuls anlayışı indiyə kimi keçdiyimiz mövzularla hansı şəkildə əlaqəlidir? Biz bilirik ki, qüvvə kütlə və təcilin hasilinə bərabərdir. Bəs təcil necə? Təcil isə vahid zamanda sürətin dəyişməsidir. Yəni, qüvvə bərabərdir, kütlə vurulsun, sürətin dəyişməsi, bölünsün, zamanın dəyişməsi. Deməli, qüvvə də kütlə vurulsun, sürətin dəyişməsinə bərabərdir. Fərz edək ki, kütlə dəyişmir. Bu kütlənin dəyişməsi, vurulsun, sürətin dəyişməsi kimi də yazıla bilər. Burada kütlənin dəyişmədiyi nəzərə alınıb, kütlə vurulsun, sürət impulsa bərabərdir. Elə isə qüvvəni də vahid zaman ərzində impuls dəyişməsi kimi təsvir etmək olar. İndi isə impulsun digər bir növü ilə tanışlığa keçək. Bu, qüvvə impulsu adlanır. Baxaq görək, qüvvə impulsu nə deməkdir? Qüvvə impulsu, qüvvə vurulsun, zamana bərabərdir. Zaman dəyişməsi demirəm, çünki onun sıfırdan başladığını düşünürük. Qüvvə impulsu delta P ilə işarə edilir. F vurulsun delta T bərabərdir delta P. Deməli, qüvvə impulsu impulsun dəyişməsinə deyilir. Yəni, yuxarıdakı ifadəmiz elə impuls dəyişməsi bölünsün zamandır. Deməli, delta P bölünsün delta T, vurulsun delta T hesabladıqda delta T-lər ixtisara gedir, yerdə yalnız delta P qalır. İmpuls kütlə vurulsun zamana bərabərdir. Qüvvə də vahid zamanda impulsun dəyişməsinə bərabər olduğu üçün, əgər sistemdə heç bir xarici qüvvə yoxdursa, o zaman oradakı cisimlərin impulsu dəyişməyəcək. Burdan da Newtonun ikinci qanununa gəlirik. İmpulsun dəyişməsi üçün yeganə yol sistemə təsir edən əvəzləyici qüvvənin mövcud olmasıdır. Elə isə gəlin impuls mövzusuna dair bir neçə nümunəyə nəzər salaq. Deyək ki, bizim bir maşınımız var. Baxaq görək, məsələnin şərtində bizə nə verilib? Maşının kütləsi 1000 kiloqramdır. Bu maşın 9 metr bölünsün saniyə sürətlə hərəkət edir. Sürət bərabərdir 9 metr bölünsün saniyə. Hərəkət istiqaməti isə sağa doğrudur. Daha sonra maşınımız
sükunət halında olan 2000 kiloqram kütləyə malik yük maşınını vurur. Bu, həmin yük maşını olsun. Yük maşını sükunətdədir, yəni onun sürəti sıfıra bərabərdir. Daha sonra maşınımız yük maşınına dəydiyi anda hər iki maşın müəyyən zaman ərzində birlikdə hərəkət edir. Bir-birinə toqquşmuş vəziyyətdə. Bu toqquşmadan sonra birlikdə hərəkət edən iki maşının sürəti nəyə bərabər olacaq? Gəlin əvvələ qayıdaq. Toqquşma olmadan əvvəl impulsun nəyə bərabər olduğuna nəzər salaq. Maşının impulsu, maşının kütləsi, vurulsun maşının hərəkət sürəti, üstəgəl yük maşınının kütləsi vurulsun onun sürətinə bərabər olacaq. Bu impulslar toqquşmadan əvvəl cisimlərin ayrı-ayrılıqda olan impulslarıdır. Deməli, maşının kütləsi nəyə bərabər idi? 1000 kiloqram. Bəs sürəti necə? 9 metr bölünsün saniyə. Gördüyünüz kimi, impulsun vahidi kiloqram vurulsun metr bölünsün saniyədir. 1000 vurulsun, 9 kiloqram vurulsun metr bölünsün saniyə. Məsələnin həllini uzatmamaq üçün ölçü vahidlərini yazmayacağım. Yük maşınının kütləsinə baxaq. Bu 2000 kiloqramdır. Sürəti isə sıfırdır. Çünki başlanğıcda yük maşını sükunət vəziyyətində idi. Deməli, sistemin ilkin impulsu 2000 vurulsun 0 üstəgəl 9000. Yəni 9000 kiloqram vurulsun metr bölünsün saniyəyə bərabər idi. Bu impuls balaca maşın yük maşınını vurmadan əvvəlki impuls idi. Bəs toqquşmadan sonra nə baş verdi? Gəlin baxaq. Bu görüntünü təsvir etməyə çalışacağım. Bu yük maşını. Bu isə yük maşınını vuran balaca maşın olsun. Toqquşmadan sonra ümumi olaraq belə bir mənzərə ortaya çıxır. Fərz edək ki, impulsda heç bir dəyişmə baş vermir. Çünki dedik ki, sistemə təsir edən heç bir əvəzləyici qüvvə mövcud deyil. Sistem dedikdə, nəzərdə tutduğum toqquşmadan sonra yaranan bu görüntüdür. Bu toqquşmadan yaranan sistemdə maşını yük maşını adlandıraq. Onun impulsu toqquşmadan əvvəl olan impulsların cəminə bərabər olmalıdır. Deməli, biz bu maşın, yük maşını sistemi haqqında nə bilirik? Bizə məlum olan onun kütləsidir. Yeni sistemin kütləsi həmin iki maşının kütlələri cəminə bərabər olacaq. Yəni, 1000 kiloqram üstəgəl 2000 kiloqram bərabərdir 3000 kiloqram. Elə isə bu məlumatdan istifadə edərək sistemin sürətini təyin edək. Deməli, 3000 kiloqram olan bu sistemin impulsu toqquşmadan əvvəl maşınların ayrılıqda sahib olduğu impulsların cəminə bərabər olmalıdır. Yəni, ümumi impuls hələ də 9000 olmalıdır. İmpuls kütlə vurulsun sürətdir. Yəni, 3000 vurulsun yeni sürət. Bu sürəti də VN adlandıraq. Bu impuls 9000-ə bərabər olacaq. Sistemdə heç bir əvəzləyici qüvvə olmadıqca impuls dəyişmir. Qüvvə vahid zamanda impuls dəyişməsinə bərabərdir. Yəni, heç bir əvəzləyici qüvvə yoxdursa, impuls dəyişməsi də olmayacaq. İndi isə qayıdaq hesablamamıza. Hər iki tərəfi 3000-ə bölürük. Buradan da sürətin 3 metr bölünsün saniyə olduğu ortaya çıxır. 3 metr bölünsün saniyə. Deməli, 9 metr bölünsün saniyə sürətə malik daha yüngül kütləli maşın sükunət vəziyyətində olan yük maşınına toxundu. Daha sonra onlar birlikdə hərəkət etməyə başladı. Hərəkət istiqamətləri sağ tərəfə doğru yönəldi. Əgər onların birlikdə aldığı sürət mənfi olsaydı, cisimlərin birgə hərəkət istiqaməti sağa deyil, sola doğru yönələrdi.
Lakin bizim nümunədə yüngül kütləli cisim sükunətdə olan daha ağır bir cismə toxunduğu üçün və hərəkət istiqaməti sağa doğru olduğu üçün o istiqamətdə də hərəkətə davam edir. Lakin bu dəfə hərəkət sürəti daha kiçik olur. Ümid edirəm ki, impulsun nə olduğu artıq sizə aydındır. Növbəti videolarda bu mövzu ilə əlaqəli daha çox nümunələr üzərində hesablamalar edəcəyik.